Salam hörmətli tamaşaçılar. Sağlıq olsun verilişinin növbəti buraxılışı da efirdədir. Bu gün də həmişə olduğu kimi çox maraqlı mövzularla qonağımızıq. Bu gün babasil, ümumiyyətlə düz bağırsaq xəstəlikləri, düz bağırsağın iltihabı xəstəlikləri, düz bağırsağın törəmələri və s. Bu haqqında bir geniş bir mövzumuz var. Odur ki, diqqətiniz bizdə olsun. Qonağımız isə də həqiqətən də tanınmış bir gözəl həkimimiz Ümmi Cara. Kolopraktoloq, Türk və Avropa Kolopraktoloqlar Cəmiyyətinin üzvü Tüşən xanım Gündüzdür. Xoş gəlmişsiniz. Xoş gördük. Bugün verilişdən də əvvəl danışdığımız kimi bəzi insanları hal-hazırda narahat edən bəzi xəstəliklər var ki, çox geniş yayılıbdır. Müəyyən səbəblər var, ekoloji vəziyyət, sonra qida faktorları və s. Bu babasillər barəsində tamaşaçıların çox sayılı sualları, çox sayılı istəklərinə uyğun olaraq nə deyə bilərik? Müasir müalicə üsulları, hansı müayinə üsulları var və s. Buyurun, dinləyək sizi. Əvvəl təşəkkür edirəm dəvətinizə görə. Çox sağ olun. Bəli, bizim mövzumuz həqiqətən çox aktual bir mövzudur. Çünki son zamanlar xəstələrimizə çox yayılıb, geniş yayılıb bu xəstəlik, belə deyərdim. Və biraz da mental səbəblərdən dolayı bu xəstəlik olanda nəsə bir utanqaçlıq olub. Bəli, deyilməz olub, utanıblar. İllərdir həqiqətən də mənim yanıma yaşlı xanımlar olsun, yaşlı bəylər olsun ki, bölgələrimizdən gəlirlər və deyirlər ki, illərdir mən bunu saxlamışam, amma çox əziyyət verirdi mənə. İlk başda bunu deyim ki, həqiqətən bu efirlərin vasitəsilə biz bölgələrimizdə olan insanlara ulaşırıq. Bu mənə çox sevindirir. İlk başda bunu qeyd edeyim və buradan məlumatlandırırıq biz insanlarımızı ki, qətiyyən belə bir şeydən utanmasınlar. İlk başda düz bağırsaq və ümumiyyətlə yoğun bağırsaq önəmli orqanlarımızdan biridir. Çünki yediyimiz hər bir şey gəlir o yoğun bağırsaqdan, düz bağırsağımızdan ifraz olunur və həzm orada gedir. Ona görə də hər hansı bir diskomfort nəticəsində xəstələrimizdə ciddi problemlər olur. Hətta mənim xəstələrimin deyərdim ki, %90-ı bunu belə deyirdim. Hamısı əsəbi xəstədir, psixoloji problemləri var. Niyə görə? Çox belə diskomfort hissi yaradır yəni o xəstəlik. İstər oturmaqda, istər nə bilim qanama problemləri olur. İndi ətrafı danışacağıq sizlə. Əgər ki başladıq proqramımıza belə deyim, babasildən başlayaq. Yəni ilk mövzu. Nədir bu səbəb? Yəni o qədər səbəb sayırlar ki, köklük var, damar genişlənməsi var. Yəqin ki multifaktorial bir şeydir bu. Əlbəttə. Buyurun bir izahat verin. Nədir səbəblər insanlar bilsin? Babasil xəstəliyi varis problemidir. Yəni bizi izləyənlərə loru dildə başa salım ki başa düşsünlər. Damar genişlənməsi demək. Doktor, olar mı? Bəli, ekran qarşısında buyurun, gəlin kisək elə izah edin. Babası necə bağışlayır? Hansı üsullarla bunun müayinəsi aparılır? Buyurun. İlk başda bunu qeyd edelim ki, bu bizim düz bağırsağımızdır. Anal bölgədir. Anal bölgəmizdə bu da düz bağırsağımızdır. Burada verdiyimiz daxili babasildir ki, hansı ki görürsünüz burada bir çıxıntı kimi, düyün kimi çıxıbdır. Bu daxili babasildir. Daxili babasili xəstə özü hiss eləməyə bilər. Yəni damarın bir divarından şişkinlik. Bəli, bəli, şişkinlik olur. Varis problemi, damar şişkinliyi. Xəstədə sadəcə necə şikayətlər olur daxili babasildə? Deyir ki, məndə məsələn defikasiya aktı zaman, defikasiya nə deməkdir? Böyük bayıra getdiyi zaman ayaq yoluna bunda qanamalar olur və yaxud da diskomfort hissi yaranır. Xəstədə ən çox qorxudan və ən çox bizə müraciət edən qanama şikayətlərindən dolayı olur. Əgər xəstəmizdə məsələn qanama olmursa deyir ki, hə, ola bilər ki biraz narahatçılıq hiss edeyim və özləri öz başına ilk başda bunu qeyd edeyim ki, bunu etməsinlər əslə. Hansısa bir qonşusunun və yaxının istifadə etdiyi məlhəm və yaxud şamlardan istifadə edirlər. Bəli, doğrudur. Burada bir balaca da belə desək ki, bu loğman təbabət bilirlər də. Bəli, var. Yəni yaxılar qoyurlar, nə edirlər? Bəli, çox doğru vurğuladınız. Həqiqətən ciddi problemlərlə, ciddi fəsadlardan yanımıza gəlirlər. Hətta bəziləri, inanın ki, bəlkə də gülməli də olsa bunu deyəcəm, özləri məsələn dəmiri yandırıb, hətta xarici babasilə uyğulayıblar ki, bunu yandırırsan və bu keçir. Belə şeylər əsla eləməsinlər. Çünki bunu elədikləri zaman ciddi yanıqlara yol verə bilərlər. Yəni babasil o tərəfə dursun, anal bölgənin ciddi yanıqları ola bilər. Daha da dərinləşə problem. Bəli, biz indi belə qeyd edelim ki, həkim olduğumuza görə əlbəttə xalq təbabəti çox önəmli bir şeydir, amma qeyd edelim ki, bunun xalq təbabəti bəzən aciz qalır. Yəni bunda biz həkim olaraq medikal tədavilər, əlbəttə biz xalq təbabətindən biraz qarşıyıq, həkimlər olaraq da. Bunu qeyd edelim. Fiziki qüsurdur bu. Əlbəttə. Və bunu əgər gecikdirsələr nə ola bilər? Nə kimi fəsad verə bilər? Burada qanama şikayətləri ola bilər. Qaşınma şikayəti ola bilər. Göynəmə ağrı hissiyatı ola bilər. Xəstə böyük bayıra gedəndə deyir ki, məsələn ayaq yoluna getdim
Və bunu qeyd edeyim, babasildə ağrısız qanamalar olur. Bəzən xəstə gəlir ki, doktor, heç mən narahat eləmirdim, mən bilmirdim. Və qanama varsa birinci ciddi yanaşsınlar. Bu nəinki babasil, düz bağırsağın polipləri, düz bir qorxu da yaranır. Əlbəttə. Ki görəsən yuxarıdan da mədəm mi deşilib, bağırsağım mı deşilib? Yəqin belə suallar da olursa. Bəli, əlbəttə olur və burada qanaxmalar bilirsiniz ki, tək babasildən qaynaqlanmır. Yəni ola bilər yuxarı qastrointestinal sahənin, yəni mədədə qida borusunda və yaxud da 12 barmaq bağırsaqda xoraları zamanında ola bilər qanamalar olsun. Əlbəttə. Ona görə biz ona həkimə bir professionala müraciət eləsinlər. Mən demirəm ki, illaki bizə gəlsinlər. Xeyr, bölgədə yaşayan, bölgələrində olan həkimlərə müraciət eləsinlər. Yəni bir professionaldan dəstək alsınlar. Çünki bunu gecikdirdikləri zaman, mən bunu qeyd edim, hətta bu yaxınlarda bir xəstəm var idi. O xanımda polip deyə bilib, babasil olaraq bilib, sonra müəyyənləşdirilib ki, polipdir, amma əfsuslar olsun ki, bədxəstəli bir tümör aşkarlandı düz bağırsaqda və biz bunu xanıma bilmədik necə deyək, aktiv qanaması var idi. Müəyyən oldu ki, düz bağırsağın adenokarsinoması da artıq burada və əməliyyatlıq bir durumda deyil, çünki metastaz olub artıq. Əfsuslar, bəli. Artıq gecikmə olduğuna görə biz buna heç bir yəni belə deyim, nə cərrahi, nə konservativ müalicə ilə köməklik eləyə bilmədik. Əfsuslar olsun ki. Ona görə də mənim məqsədim burada qorxuzmaq deyil, sadəcə laqeyd yanaşmasınlar sağlamlıqlarına. Yəni bu dövrü, müayinə dövrünü ötürməsin. Bəli, bəli. Sorum, bunu qeyd edə bilərəm ki, gördüyünüz kimi, görürsünüz ki, burada babasil hələ təzə yaranıbdır və çölə çıxmır. Bu anal bölgəmizdir, ayaq yolunu gedilən bölgədir. Yəni daxildədir. Bəli, daxildədir. Baxın, bu hissə babasil olan hissədir məncə. Bəli, bəli. Və bu daxili olaraq qanama verə bilər, insan onu hiss etməyə də bilər. Bəli, bəli, çox doğru vurguladınız, doktor. Amma xəstə məsələn ayaq yoluna getdiyi zaman deyir ki, öz-özünə çıxır, təzdən girir içəriyə. Artıq bu düyün gəlib çölə çıxır. Çölə çıxdığı zaman xəstə bunu görür. Gördüyü zamanda və burada nə olur? Xəstə deyir ki, mən və yaxud çox üzr istəyirəm ifadəmə görə bir deyəcəm bunu, çünki əlaməti budur. Barmağı ilə kömək eləyir və girir içəriyə durursa bu 3-cü dərəcəli babasildir. Artıq daxili babasilin 3-cü dərəcəsidir. Bu gördüyümüz yəni daha ağır forması. Bəli, bəli, daha ağır. Və xəstəmiz sonradan əgər deyirsə ki, mən artıq çıxıbsa və əli ilə də kömək eləyirsə, içəriyə girmirsə babasil çöldə durubsa, bu artıq 4-cü dərəcəli. Ən ağırı budur. 4-cü dərəcəli. Ay, bəli, o vaxtda artıq o vaxtı gəlirlər, bəli, həkimə, yəni maalesef Azərbaycanda əfsuslar olsun ki, ən son mərhələdə gəlirlər pasientlər bizə. Doktor, çox belə bir sual yaranır. Ümumiyyətlə, bu son vaxt babasilin artmasına səbəb nədir? Burada qida faktoru varmı, yoxsa genetik bir irsi meyilliyimi var? Bunlar haqqında qısa bir araş veriniz həmin. Əlbəttə, çox doğru vurguladınız, doktor. Buradan bunu qeyd edeyim ki, ilk başda bütün xəstəliklər kimi babasil xəstəliyində də genetik faktor birinci rol oynayır. Amma o demək deyil ki, bu sırf genetikaya bağlıdır. Xeyr. Artıq təkan verici faktorlar bəli, var. Əlbəttə var. Qidalanma rejimimizin doğru olmaması. Məsələn, az-az yeyir, elə bilər ki, diyeta saxlayır. Yəni gündə 2 dəfə yeyirəm, 1 dəfə yeyirəm. Yəni burada artıq həzm sistemi, sindirim sistemi doğru çalışmadığına görə qəbizlik problemi yaranır Qəbizlik. Bəli, ən böyük bu dəqiqə belə deyək də əlamətlərdən biridir. Əlbəttə. Babasının ən birinci əlaməti qəbizlikdir. İkincisi isə əksinə ishaldır. Əgər məsələn bizim indi bütün dünyada burdan bunu da deyim, antibiotiklərə qarşı ciddi savaş başlayıb. Yaxın qonşu ölkəni deyim, Türkiyədə artıq müəyyən bir bilgiləndirici slaytlar hazırlayırlar ki, antibiotika qarşıyıq. Yəni ki, həmən bir xəstələrin kimi antibiotika getməyin. Bəli, verilməsin. Niyə görə? Biz bilirik ki, biz həkim olaraq bilirik bunları, amma insanlarımız bilmir, bilinçləndirmək deməksəd. Mikroflora pozulur və burada təbii bizə faydalı olan mikroorqanizmlər də ölür faydasızlardan bir yerdə. Ona görə də burada nə baş verir? İshal, bağırsağım deyir, sürüşkən olub, doktor. Mən tez-tez gedirəm ayaq yoluna. Çünki orada artıq dizbakterioz başlayır və bütün mikroflora pozulubdur. Ona görə də biz bunları, əlbəttə bu uzun müddətli bir prosesdirsə, çox çətindir bizə onları maliyyə. Bu da təkan verir babasilə. Babasilə yaradır, bəli. Güc faktoru var, gücənmə faktoru. Sıx-sıx tualet alışqanlığı, tualetə getmək, bu da babasil, əlbəttə oradakı damarlara artıq, belə deyim, fəsad yaradır və həmin damarlarda babasil problemi yaranır. Doktor, bir dermatolog kimi mən fikir vermişəm, ən çox şikayətlər də qaşınmalardan olur. Qaşıma nə üçün yaranır burada? Yəni, insanlar başlayırlar, inanın ki, ekskariyasiya, maserasiya olubdur, anus dəlinin ətrafı. Bunun səbəb nə olur? Buna səbəb birinci elə onu deyim. Çox xəstələrimiz elə bilirlər ki, məsələn üçün, baba, məndə qurt var deyirlər. Biz yoxluyuruq, deyirik ki, xeyr. Bəli, babasilə, əgər mən deyirəm qurt deyil, amma ki, istəyirsən bir təhlil verək sənə, analizləri verək və müəyyən olunur ki, burada, bəli, babasil xəstəliyi var, qurt yox imiş. Və yaxud da tək babasilin birinci əlamətlərindən biri də
qaşınmadır. Qaşınma və qanama. İlk başta bunu deyim. Eyni zamanda çatlarda da danışacağam indi sizə. Eyni zamanda kron xəstəliyində də. Və yaxud da belə deyim, tez-tez sıx-sıx tualetə getdiyi zaman orada aşınma olduğuna görə, yəni qıcıqlanır. Orada qaşınma olur və siz doğru vurguladınız ki, anal bölgədə kron xəstəliyində, orada pigmentasyon dəyişikliklər baş verir. Doğrudur. Dermatoloq olaraq, siz dermatoloqla bilirsiniz. Çünki burada əgər bəzən biz dermatoloqlarda müalicə aparırlar, amma yenə deyirəm, əgər onu daxildən müalicə aparmasa, sırf bağırsağı bağırsa. Birinci növbədə göndərilməlidir, proktoloq baxsın. Ay, sağ ol, koloproktoloq. Çünki burada yoğun bağırsaqdakı həmin xəstəlik aradan götürülməsə, buralarda sağalma olmur. Yəni dermatoloq nə qədər lokal məlhəm də yazsa, bəli gedir, simptomatik olaraq bəlkə gedə bilər. Amma simptomatik. Yəni belə deyim. Yəni ki, bu nə deməkdir? Bunun əsas səbəbini, nədənini aradan götürməsə mümkün deyil. Bu zaman qanamalar nə üçün baş verir? Yəni damarda anevrizma baş verir, bəli, boşalır. Bəli. Yəni divar tutunamazlığından mı baş verir? Bəli, burada damarda görürsüz şişkinləşibdir və damar divarı partlayır, fəsadlaşır və burada başlayır bu venoz kələfdir. Venoz damar görürsüz ki, acı damara düşəndə də iynəni çəkirsən başlayır qanamağa. Doğrudur. Eyni şəkildə də burada da venoz qanaxma olduğu zaman və yaxud da orada arteriyada gedir, arterial qanaxmalar olduğu zaman bax görün, bax burada göylə işarələnmiş yerlər, bunlar damar kələfləridir. Həmin bu damarın deformasiyası zamanı babasil xəstəliyi yaranır. Aydın. Başa düşdünüz? Yəni, burada həm qəbizlik yarada bilər, həm ishal yarada bilər bu problemi. Həm dizbakterioz, həm kron xəstəliyi yarada bilər. Bu qanamanın öz-özünə dayanması necə baş verir? Yəni, artıq bu trombositlərin hesabından mı baş verir? Yəni, adi fibrinogenin hesabı yoxsa bu hər hansı bir mexanizm işə düşür? Əlbəttə ki, o mexanizm tamam fərqlidir. Sizin dediyiniz trombositlərin o hematoloji bir problemdir. Yəni, xəstənin laxtalanma problemi varsa, o qanama durmayada bilir. Laxtalanması əgər normalsa dura bilər, amma öz-özünə durmayada bilər. Çünki bu damar divarı zədələnib artıq. Və burada əlbəttə bir həkimin müdaxiləsi gərəkir. Və yaxud da özləri xüsusi şamlar, məlhəmlər təyin edirik və o şamları məlhəmlərə eləyəndə orada bir həmin o sizin dediyiniz trombosit şəbəkəsi yaranır ki, həmin orada laxtalanma prosesi yarandığına görə dayana bilər. Amma artıq damar xroniki fəsadlaşıbsa və iltihablaşıbsa, burada artıq dayanmaq əfsuslar olsun ki, mümkün deyil. Doktor, son zamanlar ümumiyyətlə bilirik də aptekələrdən müxtəlif şamlar alırlar öz başına istifadə. Bu nə dərəcədə düzgündür? Buyurun, əyləşək, davam edək. Yəni, bu, ümumiyyətlə, bu şamın istifadəsi pasientə bir xeyri, bir hər hansı bir öz başına istifadədə bir müəyyən bir dərəcədə müsbət təsir olurmu ki? Əlbəttə, mən az öncə, yəni verilişimiz təzə başlayana da qeyd elədim ki, öz başına hansısa məlhəmləri və şamları istifadə eləməsinlər. Elə bugün mənim yanıma bir xəstə gəlmişdir ki, bunda əslə qanama olmur, bu qanamaya əleyhinə bir qonşusu şam deyib də, o şamı istifadə edibdir. Amma halbuki o həmin onda çat problemi var, o çata heç nə eləmir. Yəni, boşu-boşuna ora şam qoyubdur. Yəni, dəxil olmayan bir şey. Dəxil olmayan bir şam qoyubdur. Yəni, ona görə də mənim, bizim funksiyamız nədən ibarətdir? Yəni, insanlarımızı doğru bilinçləndirmək. Ola bilər sənin qonşunda qanayan babasil olub, qanayan, belə deyim, orada bir problem olub, ona görə o şamı təyin ediblər. Amma o demək deyil ki, bu sırf babasilin şamıdır. Aydın olur. Bir bu babasildən bir müayinə üsulları haqqında bir qısa məlumat verək. Yəni, əqin ki, bu dərəcədə böyük bir cəmiyyətin üzvüsüz, eyni zamanda müxtəlif instrumental və yaxud müxtəlif vasitələr var ki, bunu siz istifadə edirsiniz üçün olaraq diagnoz qoymaq üçün. Hansı vasitələr, hansı müayinələr üsulları var? İlkin pasiyent bizə müraciət edəndə əlbəttə biz müayinəmizi anaskop vasitəsilə aparıq. Xüsusilə anaskoplar var ki, hansısa ki, mən elə özüm onu dəmir güzgülər deyil, Türkiyədən gətirmişəm, plastik güzgülərdir, belə deyim. Bir dəfəlikdirlər onlar. Bəli, bir dəfəlikdir və onların xüsusi işıqlandırma sistemi var ki, biz həmin o işıqı da, yəni o aparatı taxdığımız zaman içərdəki, daxildəki biz babasil damar şəbəkəsini görə bilirik. Həqiqətən mi babasildir, yoxsa polip mi var orada, yoxsa düz bağırsağın tümörüdür mü, belə deyim sizə. Və biz onları müayinə elədiyimiz zaman, mən çox vaxt, mən tanıyanlar bilir, əgər pasiyenti mən dəqiq diagnozda qoysam, mütləq kolonoskopik müayinəyə göndərirəm. Çünki bunlar tartışmalıdır, biz kongreslərə qatılırıq tez-tez, dünya kongreslərinə. Bəziləri deyirlər ki, nəcisdə, məsələn, türklərdə belə bir diskusiya oldu ki, nəcisdə gizli qan testi yaptıralım. Amma bəzi hocalar bundan razılaşmadılar ki, ola bilər xəstə, ola bilər də, işte bir çoxundur yeyə bilər və o nəcisdə də qırmızı çaşdıra bilər. Yəni ki, ola bilər də, yəni bu şeylər. Bunlar dəqiq niyyət diagnoz deyil. Ona görə də, əgər xəstə ümumiyyətlə 40-ı keçibsə, 50-ni keçibsə, mütləq kolonoskopiya, total kolonoskopiya məsləhətdir. Bir də görsən ki, irsi bu özü bilə bilməz ki, bunun ulu babasında, babasında, kimdəsə hiperplastik poliplər deyilən bir xəstəlik var. Məsələn, xəstə mənə gəlmişdi bağırsağında yandırma göynəmə şikayəti ilə. Biz onu göndərdik, müəyyən oldu ki, bunda bütün yoğun bağırsağı poliplən doludur. Doktorlar, o qədər təhlükəlidir o poliplər? Yəni, onkoloji xəstəlik, önü xəstəlik mi sayılır? Bəli.
Əfsuslar olsun ki, hiperplastik ailəsəl poliplər, bu poliplərin xırda poliplər olur və sayı 100-dən çox olur. Bir də görsən, hətta cərrah da çaşır ki, bağırsağın hansı istiqamətə, hansı hissəsini götürsün. Total mı yəni götürsün bağırsağı, yoğun bağırsağı və yaxud da müəyyən hissəsini subtotal mı götürsün? Biz o zaman ona görə elə kolonoskopiyaya göndəririk. Əgər 1-2 dənə polipdirsə, biz bunlara deyirik ki, gastroenterologlar eləsin. Yəni biz eləmirik onu. Gastroenterologların xüsusi alətləri var ki, onu götürürlər və yerini yandırırlar və çox da gözəl nəticə verir. Nəticə də verir. Əla verir. Yenidən əmələ gəlmə ehtimalı da var. Var. Mən hər zaman xəstələrimə deyirəm ki, ümumi dünya, məsələn, mənə müraciət edirlər, deyirlər ki, hansısa bir həkimin yanında olmuşam, bunu götürüb təzədən yaranıb yaxşı götürməyibmi acaba? Xeyr, belə bir şey yoxdur. Polip də, babasil də yarana bilər, amma polip babasilə nisbətən daha sıx yarana bilər. Hətta polipi götürdüyün zaman onun yanında və yaxud da həmin yerə təkrar polip yarana bilər. Ona görə biz, yəni bunu ədəbiyyat deyir, biz demirik, mütləq polipektomiya olduğu zaman xəstə ildə bir dəfə, sonra 2 ildə bir dəfə bir kolonoskopik, total kolonoskopiya təkrar olunması lazımdır ki, baxaq görə təkrar yaranıb yoxsa yox. Tuca xanım, qısa reklam aramız var. İzləyək qayda. Anus çatlarının, ümumiyyətlə, düz başlar çatlarının özünə sağalma ehtimalı varmı? Yəni, bəzi insanlar onu gözləyir ki, yəqin sağalar bir-iki aya, yəni keçər, nə olar, nə olmaz və bunun sağalmamasına səbəb nədir? Əlbəttə ki, çox doğru vurguladınız, doktor. Çatlar üzrə də 2 cür olur. Biri var xroniki çat, bir də var kəskin çatlar, akut çatlar. Yəni, bu çatlar zamanı biz əlbəttə ki, təzə yaranmış çat olduğu zaman xüsusilə siz özünüz də dermatoloqsunuz, bilirsiniz, botoks tədavisi var. O da var. Bəli, anaxçatda da relaksasiyayı sağlayırsan və xüsusilə biz lokal məlhəmlər və yaxud da şamlar təyin edərək oranı sağalda bilərik. Amma əfsuslar olsun ki, botoks tədavisi biraz bahalı tədavi olduğuna görə və xəstə də bizdən soruşur ki, bu 6 aydan sonra eyni ağrılar baş verə bilərmi? Biz deyirik ki, yara ola bilər. Çünki oradakı spazm qalsa və yaxud çat sağalmasa, qala bilər. Və xəstələrin çoxusu getmir. Getmir. Getmir buna. Əfsuslar olsun ki, maddiyyatdan müvəqqəti olduğu üçün. Və müvəqqəti olduğuna görə. Və biz onda nə edirik? Kəskin çatlarda əlbəttə oturma banyoları, yəni sıcaq su banyoları, bəzən, yəni bu nə deməkdir? Ləndə, loru dildə başa salın, başa düşsünlər. İsti oturma su vanaları deyirik. Ki, xüsusi otlardan hazırlanmış, mən özüm deyirəm bunları, otururlar onda bir 3-4 dəfə oturmaqla 20-25 dəqiqə, 5 dəqiqə deyil. Bəzən xəstə deyirsən, əşi vanlar da 5 dəqiqə qalxır və bu heç bir nəticə vermir. Verməz. Vanna eyni zamanda dərmandan da güclü təsir göstərir çatlarda. İstər babasilələrə, mən bunu deyim. Amma ev şəraitində edə bilər. Ev şəraitində edə bilər. Ona bir qatqı, çoban yastığı, digər şeylər, ehtiyac var. Çox gözəl vurguladınız. Çoban yastığı dəmləməsi ilə, bəli, otura bilərlər, çoban yastığı dəmləməsi ilə otura bilərlər və bu öz-özünə əgər yığılırsa yığılır. Çünki ilkin biz bunu deyirik xəstəyə. Və xəstəmizdə xüsusi şamlar, məlhəmlər təyin edərək onları sağaldırıq. Hətta elə xəstəm olub ki, demişəm ki, sən get bu müalicəni elə, nəticə görməsən əməliyyat eləyərik. Bəzən mənə deyirlər ki, ay doktor, siz cərrahsınız, bəs niyə müalicəyə gedirsiniz? Həmin kəsimizdə. Hə, mən həmişə pasiyenti, mənə tanıyanlar bilirlər, pasiyenti düşünürəm. Yəni, özümü o xəstənin yerinə qoyuram. Əgər konservativ dərman müalicəsi təsir eləyirsə, niyə görə xəstəni boşu-boşuna əməliyyat eləyək? Və xəstə olub ki, bəli, əməliyyat günündə təyin eləmişik, baxmışıq ki, müalicəmi eləyib sağalıbdır. Və bir sual da maraqlandırır. Bugün mənim bir qəbulumda hamilə qadın olubdur. Bəli. Birinci trimestrdədir və bunda qaşınmalar başlayıb, qəbizlik var. Yəqin ki, indi proktoloji problemləri də var. Və onlarda olan anal çatlar, hamilələrdə olan problemlər, proktoloji problemlər haqqında bir tamaşaçılarımıza bir izahat verin, zəhmət olmasa. Təşəkkür edirəm sualınıza görə. Həqiqətən bu da çox aktual bir mövzudur. Çünki mənim son zamanlarda bu efirlərə çıxa-çıxa həqiqətən də xəstələrimiz artıq bilinçlənir, bizi izləyənlər və gəlirlər. Biz hamilə xanımlara hər zaman deyirik ki, ilkin necə ginekoloqa müayinəyə gedirsənsə, qadın doğum uzmanına gedirsənsə, bir proktoloqun da müayinəsinə gəl. Çünki bunun qarşısı alına bilər və xanım normal təbii doğuma gedə bilər. Əgər gec üstünə düşməyibsə. Çünki bəzən xəstələrimiz 7-ci, 8-ci, 9-cu son trimestrlərdə bizim yanımıza gəlirlər və biz artıq gecikmiş forma olduğuna görə artıq qadın doğum uzmanları da əlbəttə ki, çaşırırlar və bilmirlər ki, bunu normal doğuma mı aparaq, yoxsa keseriyə aparaq, qorxurlar da bir tərəfdən. Ona görə keseriyə məsləhət görürlər və yaxud da göndərirlər ki, gedin proktoloqun rəyini alın. Bu da çox normaldır. Çünki burada əgər bilirsiniz, doğum təbii doğum ağlı bir prosesdir, gücənmə, ıqınma zamanı, orada damarlarda perforasiya ola bilər və burada damar divarı zədələnib qanaxma baş verə bilər. Yəni perforasiya nə deməkdir? Zədələnmə, damar divarının partlaması deməkdir. Ona görə də biz mütləq şəkildə bunlara ilkin bizə müraciət edəndə xüsusi məlhəmlər, lokal məlhəmlər və şamlar təyin edərək xüsusi venatoniklər, əlbəttə ki, ilk trimestrlərdə venatonik təyin eləmirik, çünki bəli, ziyan da hamiləliyə. Amma son trimestrlərdə
aylarda, son 3-cü ay, yəni ki, belə deyim, 7-8-9-cu aylarda biz venotonikləri təyin edə bilərik və bu xeyli yığılır və xəstəmizə hətta sayısız xəstələri mən normal təbii doğuma göndərmişəm. Yəni əsas da problem elə axırıncı trimestrlərdə olur da yəqin. Çünki ana bətnində döl inkişaf eləyir və istəsən təzyiq çoxalır, varis problemləri təzyiq çoxaldığına görə venoz durğunluq yaranır və burada da həmin o babasil daha da şişkinləşir. Bəzən xanımlarda bilirsiniz, hamiləlik zamanı prolaktin hormonu deyilən bir hormon var. Qalxır və başlayır orada o peristaltikaya da təsir göstərir. Yəni burada peristaltika işləmir demək olar ki, zəif işləməyə başlayır hamilə xanımlarda və qəbizlik problemi yaranır. Bu səbəb onun prolaktin görə bəli, prolaktin zamanı peristaltikaya təsir eləyir. Bağırsağın peristaltikasına təsir eləyir, miqdarı qalxdığına görə. Doğru. Və istər istəməz və bilirsiniz, tiroid hormonları da qalxır hamiləlik zamanı. Və bunlar da hamısı peristaltikaya təsir eləyir. Əfsuslar olsun ki, durğunluq yaranır. Bəli, durğunluq yaranır və babasil problemi daha da özün göstərir. Ən çox onlarda babasil mi çox olur, yoxsa anal çatlar mı daha babasil. Çox? Babasil. Anal çatlar isə doğum yaptıqdan sonra daha çox olur. Niyə görə? Çünki gücənmə zamanı düz bağırsaqda yırtılma baş verir. Düz bağırsağın selektiv işasında. Əgər xəstə ora məsələn əlbəttə bilinçlənmir və yaxud da həmin nahiyə quru olduğuna görə, təbii doğuma getdiyinə görə güc verdiyi zaman orada bir genişlənmə olur, başlayır bağırsaq çatlamağa və ən çox təbii doğumlardan sonra makar çatlağı olur. Yəni buradan bunu qeyd edeyim. Amma babasil isə hamiləlik zamanı daha çox olur. Ümumiyyətlə bu danışdığımız bayaqdan 3 xəstəliklərin bir hamısının müayinə üsulları fərqlidir, yoxsa onların hər hansı bir-birindən fərqi var? Yəni söhbəti rektoselidən, anus çatlarından və babasildən. Babasildən, bəli. Əlbəttə var. Biz hansı burada var? Məsələn üçün babasildə və çatda anaskopla müayinə edirik, dediyim kimi. Bəzən olur ki, çatlarda çox spazmatik ağrı olduğuna görə hətta heç anaskopla da baxa bilmirik. Xüsusilə gendirəm, palpasiyadan barmaq müayinəsi və yaxud da gellərdən biz oranı və yaxud da lokal məlhəmlərdən istifadə edirik, ya da iynələrdən istifadə edirik. Biz bunlara baxa bilirik. Amma rektoselidə ginekoloji güzgülərdən istifadə edirik. Yəni bu vajinadan olunan bir müayinə üsuludur və arxada dediyim kimi barmaq müayinəsi ilə biz orada qrijanı təyin edirik ki, əgər dərəcəsi olma var mı? Bəli, bəli, daxil olma var mı yoxsa yox. Çünki bu rektosel ciddi bir problemdir. Burada rektovaginal sviş də əmələ gələ bilər. Fistulalar. Bu haqda istəyirəm sual verəm. Yəni ola bilərmi ki, məsələn müayinə edəsiz, təsadüfi bir xəstəlik üzə çıxardasınız. Yəni hansı ki insanın heç ağlına gəlməz ki, bəli, düz bağırsaqda belə bir problem ola bilər. O nadir də olsa olubdur bəli belə bir şeylər, amma ki ən çox belə deyimsə, məsələn xəstə bizə gəlir, biz xəstəyə xüsusi anamnez topluyuruq. Məsələn acil rektosil haqqında danışım. Rektosil adı ilə bizə gəlir, amma görürük ki artıq həmin nahiyədə rektovajinal sviş yaranır. Yəni bu nə deməkdir? Qoy bizi izləyənlər də başa düşsün. Düz bağırsaqla vagina arasında, qadınlıq yolu arasında bir əlaqə var. Dəlik yaranır. Və burada nə olur? Düz bağırsaqdan keçən bəli, infeksiyalaşır, nəcis qaçır vaginaya, qaz qaçırma olur vaginaya. Xəstə deyir ki, ayaq yoluna getdim, vaginadan da məndə uşaqlıq yolundan da bir nəcis qaçdı, gördüm və bu həqiqətən fəlakət verici bir durumdur, belə deyim sizə. Və ən çox da belə deyim, doğumlardan sonra məsələn pasiyent gəlir, onun həmin o vaginanı yırtıblar əməliyyat zamanı, böyük bir doğuş olub, ağrılı doğuş olub, həmin o nahiyədə başlayır, düz bağırsağı perforasiya edirlər, hətta düz bağırsaqda bir əlaqə, artıq heç bir şey qalmayıb, dağıdıqlar, belə xəstələrimiz də çox olur. Yəni onu doğum zamanı ginekoloq, akuşer ginekoloq baxmalıdır, yəni doğuşdan sonra müayinə etməlidirmi ki, yəni orada cırılma da? Əlbəttə, əgər orada bir problem yaranıbsa, belə deyim, onu mütləq bərpa edici əməliyyatlar eləyərək oranı bərpa eləmələri lazım. Və bu əməliyyat həmən oradaca icra olması lazım. Doğuşdan sonra? Həmən icra olunmalıdır. Və yaxud da ola bilər ki, icra eləməyiblərsə də müəyyən müddətdən sonra qısa zaman içərisində, 2 həftə, 3 həftə, 1 ay içərisində bu əməliyyat icra olunmalıdır. Çünki artıq orada bilirsiniz, əzələ tabaqası selektiv işlə tamamilə itir, yox olur və həmin xanımda belə bir nadir xəstəliklərdən belə bir deyim sizə. Xanım mənim müayinəyə gəlmişdi. İnanın ki, vagina qadınlıq orqanı tamamilə arxa nahiyə birləşmişdi. Düz bağırsaq gəlmişdi, vagina kimi olmuşdu. Və biz özümüz də təəccübləndik. Hətta biz konsilium elədik həkimlərlə ki, bu nədir belə? Bəli, necə baş verib? Dedi ki, mənim doğum zamanı bəs belə bir hadisə baş verib. Artıq düz bağırsağın selektiv işası qaçmışdı. Düz bağırsağın selektiv işasını aralıq nahiyəsinə tikmişdi. Əcaib bir görüntü var idi xanımda. Əfsuslar olsun ki, artıq belə şeylər istər həkimlərimiz olsun, yenə də deyirəm, əgər bir profesional belə deyim də, yəni öz sahəsi üzrə deyilsə onu bir professionala göndərsinlər və yaxud da ginekoloqlar, qadın doğum uzmanları belə deyim sizə çox ehtiyatlı doğuşlar aparsınlar. Gərəkirsə kesəriyyəyə də gedə bilərlər. O problem olmasın deyə. Bir də bir gözəl alət gətirmişsiniz bura. Baxıram, bu alət yəqin ki
sizin sahədə, koloproktologiyada istifadə olunan bir alətdir. Bir məlumat verin. Ümumiyyətlə, bu danışdığımız bayaqdan 3 xəstəliyin müalicəsində, cərrahi müalicəsində hansı taktikalar var, hansı nüanslar var ki, artıq dünya bununla məşğuldur? İnfrared koaqulyasyon lazer cihazımız var ki, bizim lazer cihazımız. Bu çox gözəl bir cihazdır. Şəxsə avadanlığımda mənim. Gəlin, bir ekran qarşısında izah edin. Nə olan şeydir bu? Baxın, görürsünüz, aparatın xüsusi işıqlandırma sistemi var. İndi inşallah gələcək verilişlərimizdə onu canlı olaraq gətirəcəm burada. İzləyicilərimiz izləsin. Xüsusi qurğudur ki, hansı ki bu toka taxılır, yəni pişə taxılır və buradan aparatı qoşursan, ucluğu var ki, həmin bax bu ucluqdur ki, biz anaskopla baxaraq anal bölgəyə, orada daxili, az öncə göstərdiyim babasil var idi, daxili babasil. Daxili edə bilirik. Bəli, müdaxilə edə bilirik və xüsusi bunu yerli kərləşdirmə altında, xüsusi ağrı kəsici gellər altında, müayinəxanada, əməliyyatxanada deyil, müayinəxanada biz bunu icra edə bilirik. Yəni normal manipulyasyon otaqda. Bəli, biz bunları həmin o cihazla yandırıq. Bunun xüsusi burada işıqlandırma sistemi var ki, işıqları verir, dalğaları verir və burada bax bu ucluğu ilə həmin o babasilə yəni işığı ötürür, işıq, yəni xüsusi işıq ötürür ki, həmin o babasil geriyə sorulsun. Və biz bunu sorula bilər, sorulur. Yani. Daxili babasil sorulur. Və bu ağrısız bir yöntəmdir, qansız bir yöntəmdir. İlk başda bunu deyim. Xəstələrimiz ən çox nədən qorxur? Deyir ki, doktor, qonşum əməliyyat olmuşdu, çox ağrıdı. Yəni, dəhşət bir ağrılar olur. Mən də onu demək istərdim. Bu uzun müddət yataq şəraiti, sonra müəyyən nüanslarda xəstənin diqqət eləməsi olan şeylər var. Hansılardır ki, onlar yəni ağır gedir bu əməliyyat? Nəyə görə belə? Yəni əvvəllər, yəni o demək deyil ki, biz açıq əməliyyat eləmirik. Bəli, əlbəttə ki, xəstə əgər bağırsağın sallanması ilə gəlibsə, ciddi bunda babasil varsa, 4-cü dərəcəli qanayan babasil varsa, əlbəttə burada lazer alıcız qalacaq. Bəzən kommersiya məqsədi ilə bəzi yerlərdə deyirlər ki, hə, gəlin biz eləyirik lazer. Xeyr, bu doğru deyil. Xəstəni doğru bilinçləndirmək lazımdır və artıq xəstələrimiz bizdən də savadlı olublar. Bizi izləyənlər bizdən də savadlı olublar. İnternet var, xaricdən gələn xəstələrim olur. Mənim artıq Almaniyada əməliyyat olmuş, Türkiyədə əməliyyat olmuş xəstələr mənə müraciət edirlər. Yəni biraz sevinirəm ki, yəni artıq Azərbaycanda həqiqətən belə deyim, tip çox inkişaf edir. Tip turizm. Mən onu demək istərdim. Mən də son vaxtları hiss edirəm ki, böyük gəliş var xarici ölkələrdə. Bəli. Çünki hər şeyin bir ustası var, bir mütəxəssisi var. Dünyanın harasında olursan ol, gəlib səni tapırlar. Onlar əməliyyat olmuşlar. Bir xəstəm var idi, Sviçdən əməliyyat olmuşdu Almaniyada. Fistuladan. Bəli, fistuladan. Elə onun danışacağam. Seton üsulu ilə əməliyyat zamanı seton eləmişlər və gedib Alman cərrahı bu setonu vaxtından tez özü gec düşdüyünə görə seton kəsib. Bir seton izah edək. Mən belə deyim, bu bizim düz bağırsağımızdır. Burada anal bölgədə, perianal nahiyədə absis, irinləmiş bir öncəliklə nə olur burada? Xəstə gəlir bizə, otura bilmir, qızdırma, üşütmə, titrəmə, həmin o yerdə zonqlama anal bölgədə, yəni kənarda, düz bağırsağın içində deyil, dəri səthində. Zonqlayıcı bir ağrı olur, deyir ki, ölürəm ağrıdan. İlk başda biz cərrahları nə edirik? Həmin o yeri drenə eləyirik, kəsirik və irin boşalır. Abses olur, orada irin yığıntısı olur və boşalır. Xəstə yəqin temperaturu olur müəyyən alamətlər? Əlbəttə, üşütmə, titrəmə, xəstədə halsızlıq, otura bilməmək və xəstə ölür ağrıdan. İlk başda biz nə edirik? Drenaj eləyirik. Drenaj elədikdən sonra bunun yerdə biz deyirik xəstəyə ki, bax, mən drenə elədim. Sən yarana qulluq eləyəcəksən, bu yara bağlanacaq. Amma yerində sviş əmələ gələcək, fistul əmələ gələcək. Ona görə də xəstə 3 aydan, 5 aydan sonra da bizim yanımıza gələ bilər və yerində təkrar görürük ki, bəli, bizim dediyimiz şey əmələ gələr. Bu zaman nə olur? Əlamətlərin deyim, ağrı olmur. Xəstə deyir ki, mən ağrımıram. Amma alt paltarımda çirklənmə olur. Hamama gedirəm, yağış damcısı kimi belə çirklər var. Bilmirəm nədən qaynaqlanır. Həmin o nahiyədə artıq quşun gözü qədər deyim bir dəlik yaranır. Dəlik yaranır. Bəzən bunu sivilcəyə oxşadırlar. Deyirlər ki, özüm sıxdım, biraz yod vurdum, getdi, təzədən yerə doldu. Dermoikistə də bəndə biraz danışarıq ondan. Bəli, danışarıq. Yəni burada nə olur? Həmin bu fikir verirsinizmə, buradan kanal yaranır. Anal bölgənin dəri səthinə və gəlir, düz bağırsağın iç səthinə açılır. Düz bağırsağın içinə açılırsa artıq burada əməliyyat lazımdır. Çünki biz bunları səth elə bir ki, mən bunu bir vulkana bənzədirəm. Siz deyirəm xəstələrimə, deyirəm ki, siz vulkanın çöl hissəsini görürsünüz. İçəridən gələn hissəni görmürsünüz. Ona görə biz buna əməliyyat edirik və burada nə olur? Fistul ektomiya əməliyyatı deyilən bir üsul var, yəni açıq əməliyyat. Açıq əməliyyatın dezavantajları da çox olduğuna görə biz son zamanlar setondan istifadə eləməyə başlamışıq. Dezavantajları nədir? Yəni əks fəsadları nə ola bilər? Burada sfinkterlər var,
Yəni anal bölgəmizi Aha. idarə edən, anal bölgənin Aha. yumucu, sıxıcı sfinkterlarımız var ki, Aha. biz açıq əməliyyat edəndə həmin bu sfinkteri zədələyə bilərik. Nə qədər professional cərrah olursa olsun, yəni bundan heç kəs sığortalamayıb, zədələnə bilər. Dünyada bunu deyilir. Aha. Ona görə də biz cərrahlar seton üsulunu tərcih edirik. Seton nədir? Əlcək materialından olan lastik bir setonlardır ki, əlcəyin o boğazı var, bax, eyni ona oxşuyur. Və biz buradan daxili dəliyi tapırıq. Xüsusi zilyonkalar, mərhəmlər vuraraq, bəli, ki biz bunları tapırıq ki, daxili dəlik adı, rəngləndirici, belə deyim sizə, məhlullardan istifadə edərək bunun daxili dəliyini tapırıq. Daxili dəliyi tapandan sonra xüsusi zontlar vasitəsilə lastik həmin o setonu gətirib barsan daxili dəliyindən çıxardırıq və çöl tərəfdən çıxardırıq və düyün vururuq. Buranı düyünləyirik və burada nə olur? Həmişə deyirəm ki, buzla ipi kəsməyə bənzəyir və yaxud da iplə kərəyağını kəsməyə bənzəyir. Nə olur burada? Burada biz açıq əməliyyat eləmədiyimizə görə sfinkter zədələnmir və burada seton düyün vurduğumuza görə yavaş-yavaş düşür aşağıya. Mərhələli şəkildə sağalır. Düzdür, biraz uzun mərhələ olur, amma xəstənin sfinkterini qorumuş oluruq. Anal bölgənin yığılma, açılma qabiliyyəti yəni itmir. Amma açıq əməliyyatda biz bunları itirə bilərik. Ona görə xəstələrimiz qorxurlar bəzən bu əməliyyatda. Ən gözəl üsul ümumdünya konqreslərində də deyirlər, artıq hər kəs seton üsulundan istifadə edir və yaxud da seton eləyə bilmiriksə də, biz sfinkteri zədələmişiksə həmən onu bərpa elə bilərik. Bəs Almaniyada söhbət qaldı, bəyəfəndi, doktorumuz onu çıxartmayıb, yoxsa qalıb şurada? Yox, yox, çıxartmasaydı yaxşı idi. Əfsuslar olsun ki, pasiyent onun yanına gedib və deyib ki, mən çox uzun müddət Almaniyada qala bilmərəm, mən vətənimə dönməliyəm, məni çox incidir. Amma cərrah pasiyentə qulaq asmalıdır bir yerə qədər. Əlbəttə, həkimin dediyinə qulaq asmalıdır pasiyent. Burada nə olmuşdu? Əlbəttə ki, bilmirəm nəyə görə. Setonu kəsmişdi cərrah. O setonu kəsəndə artıq orada sağalma yarımçıq qalmışdı. Və o kanal tamamən buradan çıxmadan seton öz-özünə düşməlidir. Xəstəni biz bir həftədən bir çağırıq və o setonu elə bir o rezinki olur, boşalır. Yığırsınız. Bəli, təkrar yığırıq. Təkrar yığırıq və seton özü ayaq yoluna gedəndə düşür və xəstə deyir ki, gözünü aydın. Ən çox sevindi. Bəli, bitdi. Və ondan sonra artıq əlbəttə regenerasiya qabiliyyəti gedir. Yaranın sağalması açıldığına görə öz-özünə sağalma gedir və çox gözəl nəticələr əldə edirik bu barədə. Belə gözəl izahat zaman Tüca xanım sözünüzü kəsməli olacağam. Qısa reklam aramız var. Baxaq qayda. Doktor, bu nayə baxmışam dermoid kistalar barəsində. Bunlarda da yəqin fistollar yaranır. Yəni bağırsağa nüfuz edən nə deyə bilərsiniz dermoid kistalar barəsində? Bəlkə bayaqcan bu şəkillərin davamı kimi müalicə üsullarına danışaq yoxsa sonra? Bir müalicə üsullarını danışaq, sonra keçək dermoid kistalara. Əl mümkünsə. Onda zəhmət olmasa bayaqdakı cihazımızın davamını. Slaytlara bayaq elə longo cihazını vermişdilər. Longo cihazı haqqında danışmaq istəyirəm ki, bu lazer yöntəmidir. Bunu danışdıq. O biri yöntəmi istəyirdim. Bu daxili babasilərdə. Bu daxili babasilərdə. Bu da rezin həlqə üsulumuzdur ki, boğma üsulu. Bu nədir? Bu da band ligasyon xüsusi rezin həlqələr var ki, bu cihazı da mən özümdən Türkiyədən gətirmişəm. Bu da çox qapalı bir üsuldur, belə deyim sizə. Hətta bunu da yəni əməliyyatxana koşullarında aparılsa daha yaxşı olar. Çünki burada rezin həlqə keçdiyi zaman bəzən keçmir, damar divarını zədələyir və qanaxma ola bilər. Ona görə də biz buna əməliyyatxana bəzən də normal, məsələn, əgər xronikləşməyibsə, iltihablı deyilsə, yəni prosedur otağında da eləyə bilərik. Burada mexanizm nədir? Görürsünüzmü? Bax bu babasildir, qırmızı ilə göstərdiyimiz babasillərdir. Burada rezin həlqə keçir aparatın cihazın bir iynə ucu qədər belə bir uçağın bir başına oxşuyur və bir rezin həlqəni keçirdik. Və həmin o rezin həlqənin ucluğunu çıxardırıq. Xüsusi sorucuya bağlanır. Bax burada xüsusi sorucuya bağlanır və biz bu rezin həlqə ilə həmin bax görürsüz burada babasili görürük. Lateks dediyi lateks üsulu. Həmin o lateks üsulu bax bax bu rezindir. Göylə işarə elədiyimiz rezinlərdir. Hansı ki o halqa keçir babasili boğur və 3-5 günə qədər nekrozlaşaraq öz-özünə düşür. Və çox gözəl bir üsuldur. Effekt edir. Ancaq burada bir məsələ var ki, yəqin ki, aidiyyəti üzrə, yəni sırf diaqnostika imkan verərsə də o zaman bəzən onu səhv qoyurlar mən bildiyim qədər. Bəli, əlbəttə. O zaman effekt olmur, adı da pis çıxır. İlkin mən məsələn üçün mən özüm təəccüblənirdim. Mən Türkiyədən təzə gələndə bu cihazı uygulayanda deyirdi ki, bilirik doktor, burada da var. Xarici babasilə eləyiblər. Bu elə şey olmur. Bu xarici babasilə qoyulmur. Çünki xarici babasilə xronikləşmiş babasildir. Artıq burada dəri sətidir və dəriyə qoysan zaten onun gücü yetməz onu şey eləməyə. Sıxmağa. Yəni bəli, nekrozlaşdırmağa. Orada damar şəbəkəsi qızartılı qırmızı rəngdə damar şəbəkəsi olmalıdır ki, bu nekrozlaşsın. Amma ona da baxırıq. Əgər iltihablaşmış bir damardırsa, biz ona rezin həlqə qoysaq, həmin o rezin həlqə düşəndə yerində ciddi qanamalar ola bilər. Xəstə gecənin bir vaxtı zəng eləyər ki, mənim profuz bir qanaxmam var. Yəni qanaxma. O dərəcədə təhlükə yaradır. Bəli, o dərəcədə həyatı təhlükəyə də gətirib çıxara bilər. Deməli, hörmətli tamaşaçılar, görün nə qədər incəlik var burada.
Latex stolunun həqiqətən də sağ olsun Türkan xanım geniş şəkildə izah etdi ki, üstün cəhətləri nədir? Deməli insan öz şikayətləri başlayıbsa da həkimə getməlidir. Daxili babasil əgər varsa da, o zaman latex stolundan istifadə edib açıq əməliyyatdan canınızı qutara bilərsiniz. Əlbəttə ki, çox doğru vurğuladınız. Belə eyni zamanda lazer stolundan da istifadə edə bilərlər. İstifadə edə bilərsiniz. Bəli. Nə gözəl. Amma deməli, ki, həkimə tez getmək lazımdır. Bəli, bəli. İlkin müayinə ona görə deyirəm. Hətta belə bir deyim, yəni mən Azərbaycan həkimi olaraq Türkiyədə, Avropada öyrəndiklərimi məcburam ki, bura gətirəm. Çünki xalqımızı çox sevirik. Belə deyim. Yəni bir bu sloqan halında orada yazılıbdır ki, erkən teşhis həyat qurtarır. Yəni bu nə deməkdir? Vaxtında qoyulmuş diaqnoz, hətta kötü, yəni məsəl acı bayaq paliplərdən danışdıq. Paliplərə biz əgər vaxtında diaqnoz qoyanda onu götürürsə, o peçəyə dönmür. Amma sən onu gecikdirirsənsə, babasil adlayın, xüsusi şamlar, məlhəmlər istifadə edirsənsə və yaxud da dayanaraq işə gedərən sabah bir suyum, baxırsan ki, həmin o palip artıq dönüşüb tümörə, yəni bədxasiyyəli bir şişə dönüb. Ola bilər, yəni ola bilər. Ola bilər, ola bilər. Bəzən xəstə məgər deyir ki, palipi götürməsək nə olacaq deyir, xırda bir palip var. Palipi götürməsək onlar xərçəng önü xəstəliklər olduqlarına görə mütləq şəkildə əgər o diaqnozu qoymuşuqsa götürməkdən tərəfdarıq. Doktor, pasiyent gəlmədi, müayinə də olunmadı, artıq bu xarici babasil oldu və bu zaman açıq əməliyyata ehtiyac olur. Bəli. Bu haqqında buyurun. İstəyədim danışaq, onu da istəyədim o cihazınızı göstərək. Bəs buyurun, oturaq danışaq. Sabah, səhərdən gözüm o cihazdadır ki, bir də izah edəsiniz. Bəli. Nə olan şeydir bu cihaz? Bu cihaz liqaşur üsulu deyilən bir cihazdır ki, bunu canlı olaraq gətirdik. Yəni bu cihaz çox gözəl bir cihazdır. Böyük babasillərdə, xarici və daxili kombinə babasillərdə, hansı ki gül kələmi kimi çıxan babasillər var ha, bu cihazla eləyəndə çox gözəl bir nəticə əldə edirik. Yəni burada nə olur? Əvvəllər biz açıq üsuldan istifadə eləyəndə, məsələn, xəstəmizdə qanaxma olurdu. Qan çox gedirdi əməliyyat zamanı. Hətta bir ləyənin yarısı qədər belə qan gedirdi. Təsəvvür edin. Əməliyyat zamanı. Çünki qanayan iltihaplı bir babasildir və sən bunu kəsərək tikirsən, orada damar olduğuna görə qanamaya meyillidir. Mütləq. Amma biz buna nə edirik? Bunun xüsusi belə deyim, kəsici alətimizdir ki, bir tərəfi toka taxılır, belə deyim, elektrik şəbəkəsinə taxılır. Bir tərəfi isə belə biz bunları istifadə edirik və qayçı kimi İstərim sizin kağızınızı sizinə izah edeyim, əgər mümkündürsə. Görürsünüz ki, bizi izləyənlər, yəni baxsınlar rahat. Bu babasili düşünün və bunu biz qaynaq eləyirik elə bir və kəsirik. Və fikir verin, burada kəsmə əməliyyatı icra olundu. Həm kəsmə, həm koaqulyasiya. Amma heç, bəli, həm koaqulyasiya, eyni zamanda həm yandırdığına görə burada heç bir qanaxma olmur, belə deyim sizə. Və çox gözəl, qısa zamanda əməliyyatımızı icra edirik. Əlbəttə, bu üsulları danışırıq, mən sevirəm fəsadlar haqqında da danışım ki, hamımız deyə bilmərik ki, bunlar %100 çox gözəl üsullardır. Bunları eləyəndə yenə də professional eləməsi lazımdır. Çünki bu əməliyyatı doğru eləmədiyin zaman strikturlar, yəni daralma yaranır. Anal bölgənin də strikturları təsəvvür və həqiqətən həyatının olunmaz bir şeydir. Yəni belə deyim sizə, necə ki anal inkontinans baş verirsə, nəcis qaçırma, yenə deyirəm, insan həyatında bezlə gəzirsə, cavan gəlinlər gəlməyə amma ki, əfsuslar olsun ki, doğuşdan sonra və yaxud da anal hemoroid əməliyyatı keçirdik və burada anal inkontinans, yəni nəcis qaçırma baş verir. Və həqiqətən əfsuslar olsun olaraq deyirəm ki, bu yaxınada belə bir xəstəm var idi ki, ailəsi dağılırdı artıq ki, yəni ki, mənim yoldaşım gənc xanımdır, təzə ailə qruplar, babası ilə əməliyyatından sonra bu nəcis qaçırır. Yəni bunların baş verməməsi üçün mütləq şəkildə, bəli, cərrah çox ehtiyatlı olmalıdır. Cərrah çox ehtiyatlı olmalıdır. Hətta elə bir babasilər var ki, biz o dəqiqə əməliyyatı almalı deyilik. İlkin onun iltihabını götürməliyik, ilkin onun sorulmasını gözləməliyik. Konservativ müalicə lazımdır. Bəli. Və ondan sonra artıq əməliyyat məsləhət görürük. Həm cərrahın işi asan da olur, həm xəstəmiz tez sağalır, həm də üzümüz ağ olur biz cərrahların. Tələsik bir əməliyyata girmək lazımdır. Ona görə də ilkin həkim, yenə deyirəm, peşəsini sevməlidir. Buna bir maddi bir mənbə kimi baxmamalıdır sənətinə. Onda da əlbəttə istərsiniz xəstədə artır, belə deyim, xəstələrə gəlir. Nəticədə gözəl olduqca həkimin ən gözəl reklamı onun xəstəsidir. Çünki xəstə gözəl olanda gedir bir məclisdə oturur, danışır ki, hamı onun yanında deyir. Pis olanda danışır, yaxşı olanda da danışır. Azərbaycan xalqı da həkiminə həmişə qiymət veribdir və verəcək də. Tuşan xanım, belə gözəl danışdıqdan sonra bir dənə bu Azərbaycan xalqından söhbət getmişkən, bizim insanlarda məncə daha çox rast gəlinir bu dermoid kistalar barəsində. Bu nə olan bir şeydir? Yəni 10-22 yaşında, 20 yaşında, bəzən 30 yaşında, 40 yaşında kişilərdə və yaxud qadınlarda şikayətlər olur. Bunu
anomaliyadır, yoksa bunun haqqında bir geniş məlumat verə bilərsiniz? Dermoid kistlər haqqında. Bəli. Bu anomaliya deyəndə ki, belə deyim, əlbəttə ki, tük dönməsi deməkdir. Bu tük dönməsi o deməkdir ki, normalda tük normal düzünə çıxır, bilirsiniz. Belə insanlarda isə dermoid kistdə isə tük əksinə bitir və burada dəri içəridə qalmış olur. Dəri içəridə qalmış olur və iltihablanma olur. Burada əlbəttə ki, yeni yaranmış dermoid kistlərdə xüsusi yenidirim iynə ucu qədər dəliklər olur oradakı, 2 dənə dəlik olur və oradan axıntı əmələ gəlir, axıntı gəlir. Və bu zaman biz əlbəttə bunları sarğı otağında drenə eləyirik. İlk başda bundan ibarətdir bizim funksiyamız. Əgər onunla sağalırsa xəstəmiz sağala bilər. Açırıq çünki orada kəsik də apara bilərik. Lokal iynələri vurdaraq, xüsusi biz orada kəsik apararaq, xırda bir kəsik apararaq oranı təmizləyirik və xüsusi məhlullarımız var ki, onlara eləyirik və orada yığılma gedə bilər. Amma hansı xəstələrdə ki, sağalmır və artıq dərinləməsinə gedibdir, artıq dərin təbəqəyə gedibdir, biz onları əməliyyatxanada, çünki qanama riski olduğuna görə, əməliyyatxanalarda həmin o nakiyəni rompvari kəsik yapararaq, bəli, oradakı olan tükləri, artıq bilirsiniz, dermoid kistdə tükdə çıxa bilər, dişdə çıxa bilər, dırnaqda çıxa bilər, hər şey ola bilər həmin o nakiyədə. Dəri artımları ola bilər. Bəli, bəli, və biz bunları götürürük və burada gözəl nəticə əldə edirik. Doktor, onun son zamanlar açıq və qapalı iç üsulları var sağalma. Hansını daha çox tərcih edirsiniz? Mən açıq üsuldan yanayım, çünki mənə çox xəstələrimiz müraciət edib, hətta ki, uzun illər cavan oğlan da universitet tələbəsidir. O deyir ki, artıq siz mən bundan sonra bacımsınız, belə deyim sizə. Çünki həyatımızı qutardıq, nə mənada? Bu əməliyyat olmuşdu 3-4 dəfə və bunu qapalı üsuldan əməliyyat eləmişdir. Nəinki bizim ölkədə, eyni zamanda Rusiyada da bunu əməliyyat eləmişdir. Orada sap qalmışdı və irinləyirdi, hər dəfəsində irinləyirdi. Bunlar əməliyyat edirlər, həmin o nakiyədə olan sapı görməmişdir. Və biz bunları sarğı otağında, mən açdım onu, açdıqdan sonra həmin o nakiyəni yenidirim, drenə elədik və açıq sağaldaraq xəstəmiz hal-hazırda sağalıb və belə canımıza dua eləyir, belə deyimsə. Son olaraq, belə bir pasiyentlərimizə, ümumiyyətlə, proktoloji, kolo-proktoloji problemləri olan insanlara nə tövsiyə edərdiniz? Vaxtı, ümumiyyətlə, proktoloji problemi olmayan insanlarımıza da mən məsləhət görərdim ki, vaxtında həkimə müraciət eləsinlər, həkimdən qorxmasınlar. Əlbəttə ki, seçici davransınlar, öz həkimlərini araşdırsınlar. Mən heç bir pasiyentimə demirəm ki, gəl mən sənə əməliyyat edeyim. Hətta elə xəstələrim də var, məni izləyənlər bilirlər. Məbləğindən asılı olmayaraq pulunu qoyub və haradasa mən güvənsizlik hiss eləmişəmsə, mən imtina eləmişəm o əməliyyatdan. Demişəm ki, get, məndən xeyirlə yəni, uyğun qiymətə eləyənlər də var, yaxşı da eləyənlər də var, belə deyim sizə. Yəni, birinci cərrah öz işinə güvənməsi lazımdır və imtina elədiyim xəstələr də olub ki, gəlib yalvarıblar, sonra əməliyyat eləmişəm, belə deyim sizə. Çünki mən xoşlamıram, əgər həkimə inam, ilk növbədə həkimə inam, o 99% xəstənin sağalması deməkdir. Aydındır. Çox sağ olun, Türkan xanım. Belə gözəl izahat üçün. İnanın, izahat deməzdim mən buna. Mən deyərdim ki, Azərbaycan xalqının Türkan xanım bugün konsultasiya elədi. Yəni, həqiqətən də belə gözəl çıxış, belə danışıq üçün təşəkkür edirik. Arzu edirik ki, heç bir insanlar proktoloji problemi olmasın, xəstələnməsin və həkimə də ehtiyacı olmasın. Amma zamanı gəlincə, vaxtında normal həkimlərə getmək hər kəsin borcudur. Hörmətli tamaşaçılar, istərdim ki, xatırladam sizə bugünkü mövzumuz düz bağırsağın xəstəlikləri, onların müayinəsi və müalicəsi haqqında idi. Qonağımız isə bizim gözəl həkimimiz, Ümumi Cərrah, kolopraktoloq, Türk və Avropa kolopraktoloqları cəmiyyətinin üzvü Türkan xanım Gündüz. Türkan xanımı axtarıb tapmaq istəyənlər isə Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasında tapa bilər. Sağ olun, təşəkkür edirik sizə. Həmiş olduğu kimi, bu gündə biz sizə çox bir maraqlı mövzu seçməyə çalışdıq. Düşünürəm ki, həkimimizin məsləhəti sizin üçün çox faydalı oldu. Həmişə çalışın, həkimə vaxtında gedin, müayinələri vaxtında edin ki, canınız həmişə sağ olsun. Sağ olun, sağlıqlı qalın.